Laza xalça sexidir. Qəbələ rayonunun Laza kəndinin adından götürülənib. Çünki onun rəhbəri Dağlar müəllim həmin kənddən olduğuna görə öz xalça sexinə də öz kəndlərinin adını verib. Cəhcəhinə Toxucu xanımlarla əvvəlcə oturanda xanımlar dedi ki, biz telefona çəkmişik xalçanı. Gönül xanım, istəyirsiniz, göstərək sizə. Dedim, yox, mən istəyirəm orada mənim üçün sürpriz olsun da, mən orada xalçanın özünü görmək istəyirəm. Və həqiqətən də xalçanı orada açanda mən gözlərimə inanmadım. Bir var, bir işin arxasında təmənna durur. Bu insanlar təmənnasız olaraq, muğama sevgidən, sənətə sevgidən, sənətkara sevgidən doğan bir hisslərlə, yəni bu qərara gəliblər, bunu ediblər. Bu xanımların hər birinin əllərindən ötürəm. Çox sağ olun, çox təşəkkür edirəm. Xanəndə xanımın bugünə kimi aldığı hədiyyələr arasında ən özəl yeri olanı ilə maraqlandıq. Siz inanın ki, mən o qədər hədiyə almamışam həyatımda. Ən böyük hədiyəm 3 hədiyə olub mənim həyatımda. Biri bizim ulu öndərimiz Heydər Əliyev cənablarının 2002-ci ildə mənə verdiyi əməkdar fəxri adı olub. İkinci mənim ən böyük hədiyəm bizim ölkə başçımız cənab İlham Əliyevin mənə dekabr ayının 18-sində mənə verdiyi ən böyük fəxri adlardan biri olan xalq artisti kimi fəxri ad olub. Üçüncü böyük hədiyəm mənim 40 yaşında Allah Taala mənə bir evlat bəxş eləyib. O da mənim üçün ən böyük Allah Taalanın hədiyəsidir. Üç böyük hədiyəm olub. Ondan başqa dördüncü hədiyəm bu xalçadır. Səhnədə oxuyan vaxtı, konsertdən sonra, nə qədər konsertdən əvvəl mən səhnəyə çıxanda artıq görmüşəm ki, səhnənin qabağı bütün belə gül səbətləri ilə doludur. Yəni, gözümə inanmamışam. Bu xalqın sevgisi, xalqın məhəbbətidir. Və bundan başqa hədiyəm olmayıb açığı. Sənətdə artıq sözünü demiş xanəndə, təvazökarlığı və səmimiyyəti hər şeydən üstün tutur. Mən hər dəfə Respublika Sarayına konsertim olanda, o səhniyə çıxanda düşünürəm ki, ilahi, bu səhnədən kimlər gəlib keçib, bu səhnədə kimlər oxuyub, filarmoniyanın səhnəsi olsun. Operada mən muğam konsertimi qoymuşdum. Operanın səhnəsində düşünürdüm ki, Allah, bu səhnədən kimlər gəlib, kimlər oxuyub. Qızıl gül. Mən də bu silsilədən olan insanlardanam. Yəni, doğrudan mı mən bugün bu səhnədəyəm? İnsanlar toplaşır, minlərlə, 2000-lərlə insanlar gəlir.
Tofiq Bəhramov adına Respublika stadionunda 18 min insan toplaşmışdı mənim konsertimə. Bilirsiniz, bunlar əksinə insanı daha da saflaşdırmalı, insanı daha da paklaşdırmalı, daha biraz sadə olmalı, daha biraz xalqa yaxın olmalı. Daha böyük nailiyyətlərə imza ata bilərsən. Amma hər şeydən öncə insan olmalı və onu yüksəldikcə daha çox qoruyub saxlamağı bacarmalısan. İfadan öncə insanlığa önəm verən Könül Xasıyevaya arzu eləyirik ki, hədiyyələri bol olsun. Amma hər şeydən öncə tamaşaçı sevgisi heç vaxt əskik olmasın. Gülay Zeynalova yeni mahnısını Starlife-a təqdim etdi. Mahnının müəllifi elə öz xanım əmkarıdır. Gülayla görüşmüşkən gəzən bəzi şayələri də özündən xəbər aldıq. Hanımın o şeylərə adiyyatı yoxdur. Ya bunu oxumamalısan. Biz istəmirik ki, ailə ilə gündəmə gələk. Bu barədə az sonra başlayaq Gülayın Starlife-a təqdim elədiyi yeni mahnısından. Əl çək. Ay kədər. Bizdən əl çək. Tez qayıt, tez qayıt. Əl çəksin kədər. Musiqisi Elza xanım Seyidcahana məxsusdur. Sözləri Kəmalə Rüstəmzal və aranjman isə Fərid İmana. Sadəcə olaraq mən aranjmanda özüm Fəriddən istədim ki, biraz yəni musiqim bir damcı da olsa, yəni aranjmanı biraz yəni türk variantı olsun. Yəni alətləri Türkiyədə yəni çaldırdıq, skripkalar, sonra orada tütək çalınıb. Seyidcahandan bəstə alan Gülay, görəsən onun şeirlərini oxuyubmu? Axı o şeirlər bir mənalı qarşılanmır. Nəsə o Ərəfə idi ki, yəni Elza xanımın o dediyi şeirlər biraz yayılmışdı. Mamam zəng elədi ki, neynirsən? Deyirəm ki, mama Elza xanım bir də, ay mama Elza xanım bir də mənə sıfır mahnı ver belə. Hansı şeirdir, hansı şeirdir? Dedim, hansı şeirdir, mahnıdır. Yəni, arvata biraz getmişdi özünə. Əslində qalsa o musiqi Elza xanımın sözlərində, Dərindən fikirləşən bir məna var. Dədə-babalarımız kimi bir yerdə ölə. Nəsə, belə bir dənə tema idi. O temanın dərinliyinə gedəndə indi-indi İraq olsun, boşanmalar, nə bilim, bu şeylər çoxalıb. Amma əvvəlki dövrdə elə şey yox idi. Bir ömür boyu sürdü. Yəni, bu insanın sözünün canı odur ki, yəni, babalarımız kimi, dədə-babalarımız kimi qoy, yəni, yaşayaq. Nə bilim, bir yerdə qocalaq. Amma mən mahnım əladır. Mahnımın o şeylərə adiyyatı yoxdur. Sabahın xeyir mənim əzəlim, sənə qovuşmağa çatmayır əlim. Hər sabah bir xeyir gətirsin bizə. Bir yeniliyimiz də var ki, Aşıq Əli köməkliyinlə Balabanda da bizim çox gözəl sənətkarımız Şirzət Fətəliyev, Balaban ustası. Onlarla bir yerdə işbirliyimiz oldu. Aşıq musiqisi, gözəlləmə. Artıq hər bir şey hazırdır. Sadəcə olaraq mənim ifam qalıb. İnşallah bir-iki günə onu da ifa eləyəcəyik. İnşallah. Hə, indi gələk ailə məsələsinə. Gülay, şayələr gəzir ki, Kamillə yola getmirsiniz. Hətta ayrılmaq barəsində düşünürsünüz. Kamil də istəyir efirdə və hansısa bir verilişdə öz işinə görə olsun. Öz işindən gəlsin, danışsın. Mən də istəyirəm ki, verilişdə olanda öz işimdən, gücümdən danışım. Yəni, biz istəmirik ki, ailə ilə gündəmə gələk. Bəzi verilişləri yəni, getmədik. Yəni, sırf mövzu ailə olduğuna görə. Yəqin bəlkə də ondan bu fikirlər irəli sürünüb.
Amma yanlış bir şeydi. Şükürlər olsun, hər şey qaydasındadır. Hər şey gözəl. Tez qayıt, tez qayıt. Əl çəksin kədər, əl çəksin kədər. Tək elə olsun. İndi bir qızınız var. Bununla kifayətlənmək fikrindəsən, yoxsa geniş ailə tərəfdarısan? Sakitliyi çox sevirəm. Məsələn, bizim öz ailəmizdə 3 bacı, ana, ata, baba, nənə. Biraz yəni çox olmuşuq, amma sakit ailə olmuşuq. İstəyirəm ki, yəni çoxluq olsa da, bunu qoy sakitçilik olsun. Bu yaxınlarda biz Aşıq Əligildə qonaq olduq. Allah hamının ailəsi mehriban eləsin, onların da ailəsi. Məsələn, kuxnaya girdim, ay Allah, təsəvvür neçə gəlin, qaynana, baldız, xala, yığışıblar bir dənə yerə, o yeməyi bişirir, bu yeməyi bişirir, çox mehriban, çox gözəl, yəni elə olsun, yəni olursa Allah onların da yəni ailəsini başlayacaq, nəsin, yəni elə gözəl ailə olsa, yəni olsun. Amma çoxluq bir də görsən, bacı qardaş saymır, qardaş bacını saymır, İraq, Allah o günlərdən qorusun, mən elə şeylər görməmişim, ona görə deyirəm, Allah uzaq eləsin. Bu anda qeyd eləyək ki, Gülayın 4-cü diski işıq üzü görəcək. Onların satışından pul qazanmasa da. Bugünkü gündə internet saytları, bu portallar bu geniş, yəni artıq yəni öndə olan bir şeydir. İnternetdən atır flaş karta ya CD-yə, qoyur maşınında, evində oturur, qulaq asır. Sən artıq bu mahnını diskə verənə qədər, o disk orada şəkillər düzələnə qədər, eləyənə qədər görürsən ki, mahnın önce moddan düşüb. Ona görə də ya bunu oxumamalısan, yəni gözləməlisən. Bu da istəyirsən ki, yenilik olsun da, buna da insan dözə bilmir. Sadəcə olaraq bu diskdir, bu nə bilim, bu şeylər sənətçiyə lazımdır. Çünki hansısa bir toya gedirsən, tədbirə gedirsən, acı bir yolla gedirsən, maşından düşəndə kimsə yaxınlaşır, bir dənə zəhmət olmasa Gülay xanım disk deyəndə ki, yox, yoxdur. Artıq yəni bu biraz minus gətirir insana. Yəni bu qədər musiqilərim var, axşam məsələn efirdən düşmüsən aşağı, niyə sənin diskin yoxdur? Bu cəhətdən yəni olmalıdır sənətçinin, amma qazanc yox. Diski mütləq bilən Gülaydan tezliklə konsert xəbəri vermək ümidi ilə ayrılırıq. Gülay, yeni mahnın xeyirli uğurlu olsun, kədər səndən bir dəfəlik əl çəksin. Tez qayıt, tez qayıt, əl çəksin kədər. Müğənni Elariz Məmmədoğlunun ailəsində şadyanalıqdır. Müğənni sevincini bizimlə bölüşdü. Elariz Məmmədoğlunun ailəsində sevinc yaşandı. Müğənni üçüncü dəfə baba oldu. Yenidən həyata qayıtdıq, yenidən sevgiyə qarışdıq, barışdıq, barışdıq, barışdıq. Çox sağ olun, mənə təbrik edən bütün insanları. İnsanlara öz minnətdarlığımı bildirirəm. Sağ olun. Neçinci dəfədir? Üçüncü dəfədir ki, baba olur. İki nəvəm var idi, indi biri də oldu, oldu. Üç nəvəm. Elariz bəy, nəvələrinizə necə babasız? Yox, nağıllar filanlar da danışa bilmirəm nəvələri. Amma ki, mən onlarla dostluq edirəm. Oğlan nəvələrdir, yəni. Biri Əli, biri Davud, indi qız nəvəm hələ balacadır. Amma oğlan nəvələrimdən həmişə qaş tutdu oynayırıq, onlar çıxırlar mənim kürəyimə, mənim boynuma filan. Mən onlarla oynayıram, onlarla söhbət edirəm və əlbəttə ki, belə baba, yəni özümü hiss eləmirəm, çünki özümü çox gənc hiss eləyirəm, Allaha şükür. Ceylanım, canım, ceylan, olmuşam sana deyilən, sənsiz cahalı mənə yalan, oy canım, ceylan. Sevgili canım, canım olsun sənə fəda, dəyməm səni yada, dəyməsin canım o qədər, oy canım, ceylan. Deyirlər, nəvə övladdan çox istənilir. Doğrudan bu belədir. Məncə evlad elə evladdır, bütün evladları normal insanlar, normal valideynlər. Eyni bərabərdə sevməlidirlər. Sadəcə olaraq, insan biraz yaşlı olanda nəvələr gəlir. Əlbəttə ki, adam işin gücünü açır, nəvələrlə oynayır. Ona görə deyirlər ki, ona görürsən, baxa nəvə daha çox istəyirsən, nəvəni, nəvə daha şirindir. Əslində, bu yaşla əlaqədədir. Amma normal ata, ana, normal baba, nənə, onlar bütün evlatlarını sevirlər. Nəvələrinizdən hansınasa adınızı vermək istəyirsiniz? Oğlum Subaydı, o deyir ki, mən
sənin adını qoyacağım. Mən əleyhinəyəm, deyirəm.